Hazırda MyGroup Holding'e daxil olan MyShop şirkətinin aksiyon filialının açılışı da qeyd edeyim ki, bu şirkət Azərbaycanda öz sözünü demiş, öz fərqi ilə seçilən şirkətlərdəndir. Heydər Əliyev prospekti 30C ünvanında yerləşən butik mağazada ən son modeldə elektronik avadanlıqlar, smart telefonlar və digər aksesuarları münasib qiymətə əldə etmək mümkündür. MyShop şirkəti həm qiymətlərinə görə, həm də orijinallığına görə digər şəbəkələrdən fərqlənir. Həm mağazanda əldə edə bilərlər telefonları və istədiyi aksesuarları, Naxçıvan cəmatı və yaxud da ki, saytımızdan da daxil olub endirimli qiymətdən sifariş edə bilərlər. Həmçinin taksit kartlarından 24 taksitə kimi taksitləndirə bilərlər istənilən texnikanı və yaxud da ki, aksesuarları. Naxçıvan Muxtar Respublikasının hər bir vətəndaşını mağazamızda görməyə şad olarıq. Çox sağ olun, biz də sizə uğurlar arzu edirik, dəyərli alıcılar, müştərilər. Mağazaya uğurlar, sizə də yaxşı alışverişlər arzu edirik. Birləşmiş Ərəb Əmirliyinin Dubai şəhərində fəaliyyət göstərən MyShops Elektronik Trading şirkətinin törəməsi olan MyShops-dan istədiyiniz elektronik avadanlıqları onlayn sifariş edə bilərsiniz. MyShops.az saytından seçdiyiniz istənilən model qısa zamanda ünvana çatdırılır. Əziz Naxçıvanlılar, həm sərfəli naxt, həm də güzəşli kredit şərtləri ilə Apple, Samsung, Xiaomi kimi brend markaların məhsullarını əldə etmək istəyirsinizsə, gedəcəyiniz ünvan bəllidir. Heydər Əliyev prospekti 30C. Əlaqə telefonu ulduz 89 89. Fəridə Əliyeva, Təhminə Babayeva, Rəşad Hüseynov, NTV Xəbər.